Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Latviya Seymi vətəndaşların Ukrayna ordusunda müstəsna əsaslarla xidmət etməsinə icazə verən qanunlara düzəlişləri təsdiqləyib. Bu barədə Latviyanın Xarici İşlər Naziri Edgar Sirinkeviç özünün Twitter hesabından xəbər verib. Latviya parlamenti Latviyalı könüllülərin Ukrayna silahlı qüvvələrində döyüşməsinə icazə verən qanunu yekdilliklə qəbul edib, deyə o bildirib. Latviya könüllülərə Ukrayna qoşunlarında xidmət etməyə icazə verdi fotoqanunvericiliyə edilən dəyişikliklər çərşənbə axşamı qüvvəyə minəcək.